vaxtınız xeyir. Real Təhlil İnformasiya Mərkəzi ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin birgə layihəsi olan Obyektiv bugündən etibarən yeni formatda təqdim olunacaq. Bələdçiniz yenə də mən olacağım, Aybəniz Məhərəmova. Amma gəlin əvvəlcə ötən dövrdə sosial sahədə baş verənlərə qısa nəzər salaq. Birinci Qarabağ müharibəsi əlillərinə və hərbi xidmət vəzifələrini yerinə yetirməklə bağlı əlilliyi müəyyən olunmuş şəxslərə daha 70 avtomobil təqdim edilib. Bununla da ötən dövrdə verilən avtomobillərin sayı 7600-ə çatıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən ötən il ərzində görülmüş işlərə həsr olan mətbuat konfransı keçirilib. Konfransda Prezident İlham Əliyevin imzaladığı fərman və sərəncamlarla 2023-cü ildə son 5 ilin sayıcə 4-cü sosial islahat paketinin həyata keçirildiyi, bu sosial paketin 1,9 milyon vətəndaşı əhatə etdiyi bildirilib. Böyük qayıdış proqramı çərçivəsində Füzuli şəhərinə köçürülən daha bir qrup şəxsə özünü məşğulluq proqramı çərçivəsində avadanlıqlar təqdim edilib. Ümumilikdə işğaldan azad olunan ərazilərə köçürülən vətəndaşlardan 1315-i aktiv məşğulluq tədbirləri ilə əhatə olunub. Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin benefisiyarlarının rəsm əsərləri ilk dəfə Cənubi Koreyada beynəlxalq sərgidə nümayiş etdirilib. Əlilliyi olan gənclərin əl işlərindən ibarət olan sərginin açılışı, yeniyetmələrin 4-cü qış olimpiya oyunları çərçivəsində Cənubi Koreyanın Gangwon əyalətində baş tutub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Əmək və Məşğulluq Alt Sistemi Beynəlxalq Məlumat Korporasiyasının və IDC Future Enterprise Awards müsabiqəsində güvənli gələcəyin ən yaxşısı kateqoriyası üzrə qalib seçilib. Rusiya Federasiyası Hökuməti Sədrinin müavini, Hökumətlərarası Komissiyanın həmsədri Aleksey Averçuk ölkəmizə səfəri çərçivəsində iki saylı Bakı Dost Mərkəzində olub. Qonaqlara Dost konsepsiyasının dövlət sosial xidmətlər sisteminə gətirdiyi innovativ yeniliklər haqqında məlumat verilib. Sosial rifahı şərtləndirən əsas amillərdən biri məşğulluqdur. Bugün işğaldan azad olunan ərazilərdə böyük qayıdış proqramı çərçivəsində bu sahəyə də xüsusi yer ayrılıb. Ərazilərin minalardan təmizlənməsi, bərpa quruculuq işləri ilə yanaşı, bu ərazilərdə yaşayacaq insanların işlə təmin edilməsi də əsas amillərdəndir. Bugünədək işğaldan azad olunan ərazilərə 5000-dən çox şəxs köçürülüb. Onların 2000-dən çoxu ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən iş aparılıb. Təbii ki, burada əmək qabiliyyətli olan şəxslərdən söhbət gedir. Nazirliyin nəzdində olan Dövlət Məşğulluq Agentliyi tərəfindən müxtəlif layihələr icra olunur. Elə bugün studiyamızın qonağı Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Mustafa Abbas Bəyli ilə də bu haqda geniş müzakirəmiz olacaq. Hələlik isə Qarabağ və Şərqi Zəngəzurda həyata keçirilən məşğulluq layihələrindən bəhs edən reportajımızı izləyək. Ardınca davam edəcəyik. İşğaldan azad edilmiş ərazilərə köçürülən şəxslərin 1300-dən çoxunun məşğulluğu artıq təmin edilib. Onlardan 1000 nəfərdən çoxu sosial tərəfdaşlarla birgə əməkdaşlıq nəticəsində muzlu fəaliyyətə cəlb olunub. Bundan əlavə olaraq aktiv məşğulluq tədbirləri çərçivəsində işğaldan azad olunmuş ərazilərə köçən şəxslərdən 40-a dək şəxsin özünü məşğulluq çərçivəsində kiçik ailə təsərrüfatlarının formalaşdırılması həyata keçirilmiş və bununla paralel olaraq da 50 dək şəxsin isə haqqı ödənilən istimai işlərə cəlbi prosesi yekunlaşmışdır. Digər aktiv məşğulluq tədbirləri çərçivəsində artıq 15-ə dək şəxsin birgə maliyyələşmə proqramı çərçivəsində əmək haqları agentliklə birgə maliyyələşdirilmiş və əlavə olaraq da 70-ə dək şəxsin isə peşə hazırlığı kurslarına cəlb olunaraq onların peşə və kvalifikasiyasının artırılması və müvafiq iş yerlərində təmin olması prosesi həyata keçirilmişdir. Ümumilikdə ayrı-ayrı ərazilər üzrə göstəricilərə diqqət etdiksə görərik ki, ümumilikdə Laçın şəhəri və Zabux kəndi üzrə baş verən köçürülərin nəticəsində məskunlaşmış əhalinin 600-dən çox şəxsin məşğulluğu artıq tam olaraq təmin olunmuşdur. Bundan əlavə olaraq Zəngilan rayonunun Ağalı kəndi və Füzuli şəhəri üzrə məskunlaşan şəxslərin ayrı-ayrılıqda 300 ədək şəxsin məşğulluğu təmin olunmuş və Talış kəndinə köçürülən sakinlərdən isə 50 ədək şəxsin müxtəlif istiqamətlər üzrə məşğulluğu təmin olunmuşdur. Qeyd edək ki, işğaldan azad edilmiş ərazilərə köçürüləcək digər ailələrin də məşğulluğunun təmin edilməsi üçün Dövlət Məşğulluq Agentliyi tərəfindən işlər həyata keçiriləcək. Obyektiv efirdə öz işini davam etdirir. Bugünkü mövzumuz işğaldan azad olunan ərazilərdə böyük qayıdış proqramı çərçivəsində həyata keçirilən məşğulluq sahəsindəki layihələrdir. Studiyamızın qonağı Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Mustafa Abbas Bəylidir. Xoş gəlmişsiniz. Xoş gəldik.
Mustafa müəllim, bildiyim qədərilə işğaldan azad olunan ərazilərə köçürülən ailələrin məşğulluq məsələlərinin həlli hələ onlar öz yurd yuvalarına köçürülməmişdən əvvəl başlayır. Ümumiyyətlə, proses necə təşkil olunur? Proses kifayət qədər kompleks bir prosesdir. Nəzərə alsaq ki, yəqin ki, belə bir təcrübə heç bir yerdə olmayıb ki, 30 il ərzində hansı bir ərazilər tamamilə belə deyək də, dağıdılsın, viran olsun və ondan sonra bu ərazilər işğaldan azad edilsin və sıfırdan infrastrukturun yaradılması, əhalinin köçürülməsi və məşğulluq məsələlərinin həlli həyata keçirilsin. Böyük qayıdış proqramının həyata keçirilməsinə başlanıldı və bu addımda Cənab Prezident tərəfindən təsdiq olunmuş böyük qayıdışa dair birinci dövlət proqramının icrasına başlanıldı. Bu proqram çərçivəsində də tədbirlər bir neçə istiqamətə bölündü. Birinci istiqamət əlbəttə ki, şəxslərin köçürülməsidir. İkinci istiqamət yenə də ora aid sosial infrastrukturun yaradılmasıdır və məşğulluq tədbirlərinin həyata keçirilməsidir. Eyni zamanda sosial ödənişlərin və digər sosial dəstəklərin həyata keçirilməsidir. Bu istiqamətdə məşğulluq məsələlərinə gəldikdə, təcrübə və bənzər yanaşmalar olmadığı üçün kifayət qədər çox çətinliklərlə üzləşdik. Amma bugün əminliklə deyə bilərik ki, biz bu prosesi tam olaraq təmin etmişik və bugün artıq qayıdış prosesinin bütün biznes prosesləri tam təmin edilmişdir və ona uyğun olaraq işlər həyata keçirilir. Burada məsələ ondan ibarətdir ki, ilk olaraq, demək, ümumilikdə bizim məcburi və köçkünlərin bütün siyahı 627 minlik bir siyahı geniş şəkildə təhlil edilmişdir. Daha sonra ilkin mərhələdə demək, işğaldan azad olmuş ərazilərə köçəcək 109 min şəxsin daha geniş və dərin həm məşğulluq, həm də ki demoqrafik təhlillər həyata keçirilmişdir. Ondan əlavə olaraq hər köçdən əvvəl köçü nəzərdə tutulan siyahların təhlili, siyahıda olan şəxslərlə individual görüşlərin həyata keçirilməsi, hər bir şəxsin məşğulluq imkanlarının qiymətləndirilməsi, onlara fərdi məşğulluq proqramlarının tərtib olunması həyata keçirilir və köçəcək şəxslərin demək orada hansı istiqamətlərdə fəaliyyət göstərəcəkləri müəyyən edilir, fəaliyyət göstərə bilməyəcəkləri istiqamətlərdə onların peşə hazırlıq proqramlarına cəlb edilməsi, bunlar mümkün olmadığı hallarda özünü məşğulluq proqramlarının cəlb olunması və digər məşğulluq tədbirlərinin həyata keçirilməsinə kompleks bir yanaşma tətbiq olunur. Bəs hansı layihələr var? Hansı ki icra olunur? Demək, burada kifayət qədər çox layihələrimiz var. Burada həm işə götürənlərə dəstək mexanizmlərimiz var, eyni zamanda birbaşa işsizlərimizə münasibətdə məşğulluq tədbirlərimiz var. Əlbəttə ki, birinci növbədə vakansiyaların toplanması və uyğun vakansiyalara uyğun demək, köçəcək və köçən şəxslərin birbaşa əmək müqaviləsi əsasında işlə təmin olunması məsələsidir. İkinci istiqamətimiz əmək haqqının birgə maliyyələşməsidir. Üçüncü istiqaməti kvota ilə əlavə, kvota il üzrə işlə təmin olunmadır. Dördüncü istiqamətimiz peşə hazırlığının həyata keçirilməsidir. Burada mən qeyd edim ki, bizim təhlillərimiz zamanı biz ora köçəcək şəxslərin əhatəsində, belə deyək də, tərkibində peşə kvalifikasiyası olanların və olmayanların dairəsini müəyyən etdik. Ora uyğun olan peşələrin prioritetliyini müəyyən etdik və ora köçəcək şəxslərin orada yaradılacaq iş yerlərinə uyğunluq məsələlərinə baxdıq. Yəni, burada kifayət qədər çox məsələlərin eyni zamanda üst-üstə düşməsi məsələsi vacib məsələdir. Ona görə də burada peşə hazırlığının önəmi kifayət qədər çoxdur və köçmə prosesində ümumi yanaşmaların müəyyən olunması önəmlidir. Burada mən qeyd edim ki, əsas biz iki yanaşma üzərindən proses həyata keçiririk. Birinci yanaşma köçdən məşğulluğa adlandırdığımız bir prosesdir. Bunun mahiyyəti ondan ibarətdir ki, ilkin olaraq köçmə prosesi həyata keçirilir, daha sonra köçən şəxslərin bu və ya digər şəkildə məşğulluğunun təmin olunması həyata keçirilir. Bunun müsbət mənfiləri nədən ibarətdir? Müsbət cəhətləri əlbəttə odur ki, bu metodda daha çox mənzil şəraitinin yaxşılaşdırılmasına ehtiyacı olan şəxslər ilk öncə köçürülür. Yəni, yataqxanalarda qalan və ya bugün nisbətən daha narahat yaşayış şəraiti olan şəxslərin köçürülməsi həyata keçirilir. Bu, əlbəttə ki, ən müsbət tərəfidir. Mənfi tərəfi ondan ibarətdir ki, bəzi hallarda həmin şəxslərin orada ilkin mərhələdə yaranan iş yerlərinə uyğunluq məsələləri çıxır.
İkinci metodumuz əksinə, demək, məşğulluqdan köçə metodudur. Bunun üstün cəhətləri ondan ibarətdir ki, biz orada yaranan və yaranacaq iş yerlərinə uyğun şəxsləri müəyyən edirik, həmin şəxsləri ora uyğunluğunu təmin edirik və həmin şəxslərin ilkin olaraq köçməsi həyata keçirilir. Misal olaraq bir şirkət ona lazım olan bir mütəxəssisin axtarışını müəyyən edir. Biz həmin şəxsi tapırıq və ya o mümkün deyilsə onun peşə hazırlığını həyata keçirdirik, işə götürənin ehtiyaclarına uyğun vəziyyətə gətirdirik və həmin şəxsin köçü həyata keçirilir. Bunun mənfi tərəfi ondan ibarətdir ki, digər kateqoriyalı olan şəxslərin köç məsələsi nisbətən ləngiyə bilir. Yəni, burada hər iki metodun müsbət və mənfiləri var və biz də çalışırıq ki, bu metodları bərabər tətbiq eləyək. Bəzi hallarda ilkin metoda müraciət olunsun, bəzi hallarda isə ikinciyə. Həmin ərazilərdə fəaliyyət göstərən, işə götürənlər üçün də mütləq ki, dəstək mexanizmləri var. Bu məqamda istəyirəm bir sujetimiz var, onu da təqdim edeyim. Elə sırf bu mövzu ilə bağlıdır. Bilirsiniz ki, işğaldan azad olunan ərazilərdə həm işləyənlər, həm də işə götürənlər üçün Mustafa müəllimin də dediyi kimi müəyyən güzəştlər, dəstək tədbirləri icra olunmaqdadır. Sujetə baxaq, yenidən davam edəcəyik. Əmək Məcəlləsinə əsasən, Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində işləyən mütəxəssislər dedikdə, peşə, orta ixtisas və ali təhsil müəssisəsini bitirmiş, son 5 il ərzində azı 2 il əmək stajı olan və ölkəmizin işğaldan azad edilmiş ərazilərində əmək müqaviləsi əsasında işləyən işçilər nəzərdə tutulur. Bu kateqoriyadan olan şəxslərə edilən güzəştlərdən biri onlara 600 manat bir dəfəlik müavinətin ödənilməsidir. Həmçinin həmin şəxslərin aylıq vəzifə maaşlarına əlavələrin edilməsi və hər il əlavə 5 gün məzuniyyət günü verilməsi də onlara edilən güzəştlər siyasındadır. Həmin ərazilərdə fəaliyyət göstərən və qeyri-dövlət sektoru üzrə neft-qaz sahələrinə aid olmayan işə götürənlər tərəfindən işçilər üçün ödənilən sosial sığorta haqları 3 ildə tam şəkildə, digər dövrlərdə 2026-cı ildən 2029-cu ilədək 80%, 2029-cu ildən 2031-ci ilədək 60%, 2031-ci ildən 2033-cü ilədək 40%, fərdi sahibkarlar, ailə kəndli təsərrüfatları və digər başqaları tərəfindən ödənilən sosial sığorta haqları isə 10 il ərzində dövlət büdcəsinin vəsaiti hesabına 100%-li subsidiya şəklində dövlət büdcəsindən geri ödənilməsi nəzərdə tutulub. Ödənilən sosial sığorta haqları subsidiya şəklində geri qaytarılsa da, həmin işçilərin fərdi hesablarında pensiya kapitalının ödənilən sosial sığorta haqları üzrə toplanması sosial sığorta stajları davam edir. Ölkəmizin işğaldan azad edilmiş ərazilərində işləməyə cəlb olunan əcnəbi mütəxəssislər üçün də bir sıra güzəştlər nəzərdə tutulub. Əmək miqrasiyası kvotasının 5 il tətbiq olunmaması. Kvotanın dolması səbəbindən onlara iş icazəsi verilməsindən imtina edilməməsi. İş icazəsi üçün müraciətə baxılması müddətinin azaldılması. İş icazəsinin verilməsi müddətinin 1 ildən 2 ilə uzadılması. İş icazəsinin verilməsi və müddətinin uzadılmasına görə rüsumun azaldılması həmin güzəştlər sırasındadır. Davam eləyirik. Mustafa müəllim, bilirik ki, özünü məşğulluq proqramı kifayət qədər tələbat olan bir aktiv məşğulluq proqramıdır. İstəyərdim bunun haqqında ayrıca və bir qədər də geniş danışaq ki, işğaldan azad olunan ərazilərdə sırf bu proqramın icrası nə yerdədir? Doğru qeyd edirsiniz. Bizim özünü məşğulluq proqramımız ölkə ərazisində çox geniş şəkildə tətbiq edilir və əgər ölkə ərazisinə baxsaq, son 5 il ərzində artıq 80 minə yaxın şəxsin bu və ya digər şəkildə 40-dan çox istiqamətdə biz müvafiq aktivlərlə təmin etmişik və onların kiçik və mikro biznesin yaradılmasına dəstək olmağa çalışmışıq. Əlbəttə ki, bu mexanizm işğaldan azad olmuş regionlardan da kənar keçə bilməzdir və o istiqamətdə də biz bu proqram çərçivəsində bizim köçəcək şəxslərimizin məşğulluq imkanlarının genişləndirilməsi baxımından geniş şəkildə istifadə etməyə çalışırıq. Və bugün o ərazidə biz həm ərazilərin pasportlaşmasını həyata keçirdirik. Bunun mahiyyəti ondan ibarətdir ki, özünü məşğulluq aktivləri təqdim edilərkən oranın bir həm demoqrafik analiz olsun, həm də bir iqtisadi analiz olsun ki, veriləcək aktivlər maksimum səmərəli şəkildə olsun. Bu təhlillər nəticəsində biz hər region üzrə təqdim olunacaq aktivlərin zərflərinin çeşidliyi müəyyən olunur və
təqdim olunma, belə deyək də, intensivliyi müəyyən olunur və bu istiqamətdə biz artıq 36 şəxsimizin özünü məşğulluq istiqamətində demək, aktivlə təmin edilməsini həyata keçirmişik. Burada həm Ağalı var, həm Füzuli var, həm demək, Şuşa şəhərində artıq yekunlaşır bu proses. Talış kəndində, Suqovuşanda bir neçə şəxsin özünü məşğul proqramına cəlb edilməsi həyata keçirilibdir. Burada da məsələ ondan ibarətdir ki, burada iki tərəflidir məsələ. Çünki bir aktivlərin bizim tərəfimizdən təqdim olunması, eyni zamanda o aktivlərin hər hansı bir yerdə quraşdırılması, ona müvafiq infrastrukturun yaradılması, onların fəaliyyət göstərməsi üçün lazım olan dəstək, burada həm elektrikdən söhbət gedir, həm digər belə deyək, infrastruktur dəstəklərindən söhbət gedir ki, bu məsələlərin eyni zamanda həll edilməsi önəmlidir ki, təqdim olunan zərflər işlək vəziyyətdə olsun və onların belə deyək, işlədilməsi sayəsində həmin şəxslərin məşğulluğu təmin olunsun və onlar gəlir götürsünlər. Bundan əvvəlki çıxışlarınızda da qeyd elədiniz ki, müəyyən təhlillər aparılır Dövlət Məşğulluq Agentliyi tərəfindən. Həmin təhlillərə əsasən işğaldan azad olunmuş ərazilərdə daha çox ehtiyac yaranan sahələr hansılardır və qarşıdakı dövrdə hansı istiqamətlər üzrə kadrlara ehtiyac olacağı görünür? Burada bir neçə istiqamət və bir neçə təhlil metodu var. Misal üçün, biz həm köçəcək şəxslərin təhlilini aparmışıq qeyd olunduğu kimi və orada olan şəxslərin peşə ixtisaslarını müəyyən etmişik ki, köçən şəxslər orada hansı istiqamətlərdə məşğul ola bilərlər. Bu işin birinci tərəfidir. İkinci tərəf orada yaranacaq infrastruktur üzrə, həm dövlət üzrə işə götürənlərin müəyyən olunması, eyni zamanda özəl sektor üzrə işə götürənin müəyyən olunması həyata keçirilir və o istiqamətlərdə hansı peşələr ixtisasların müəyyən olunması istiqaməti həyata keçirilir və burada demək mümkündür ki, uzun müddət hələ də tikinti sektoru orada üstünlük təşkil edəcəkdir və tikinti sahəsində fəaliyyət göstərən mütəxəssislərə ciddi şəkildə ehtiyac olacaqdır. Bu gün də var, gələcəkdə də düşünürük ki, yaxın gələcəkdə olacaqdır. Eyni zamanda emal sənayesi istiqamətində orada iş yerlərimiz və mütəxəssislərimizə ehtiyac olacaqdır. Eyni zamanda turizm istiqaməti bildiyimiz kimi orada geniş şəkildə tətbiq olunması planlaşdırılır. Logistika və digər istiqamətlərdə bizim aktual əmək bazarında aktual peşələrimiz olacaqdır. O istiqamətdə ciddi proseslər gedir. Bizim yaşıl kəndlərimiz formalaşır orada, yaşıl şəhərlər formalaşır. Bu o deməkdir ki, yaşıl enerji ilə bağlı olan mütəxəssislərimizə ciddi şəkildə ehtiyac olacaqdır və həm bu proseslərin quraşdırılması, bunlara baxımın həyata keçirilməsi və digər istiqamətdə ehtiyaclar olacaqdır və bu mərhələdə mən deyə bilərəm ki, biz artıq keçən ildən etibarən alternativ enerji və bərpa olunan enerji istiqamətində mütəxəssislərin hazırlanmasına başlamışıq. Bəs həmin ərazilərdə işləmək istəyənlərin vakansiyalar üzrə yönləndirilməsi necə həyata keçirilir? Əslində, mən bunu yeni öyrənmişəm və çox gözəl bir məsələdir ki, Dövlət Məşğulluq Agentliyinin saytında müəyyən vakansiyalar yerləşdirilir. Bu barədə zəhmət Bəli, olmasın. Burada biz məsələyə yenə də biraz kompleks yanaşmışıq. Həm saytda demək, həm işə götürənlər üçün müvafiq elektron həllər var ki, işə götürənlər orada işləməyə hazır olan şəxsləri görə bilsinlər. Eyni zamanda orada işləmək istəyən şəxslərin biz müraciətlərini də elektron qaydada qəbul etməsindən bağlı bir imkan yaratmışıq. Eyni zamanda bizə müraciət edən işsiz və şaxtaran şəxslərin məşğulluq imkanlarının qiymətləndirilməsi prosesində Qarabağda işləməklə bağlı imkanlarının qeyd olunması həyata keçirilir və bu suala müsbət cavab verən şəxslərin ayrıca bir belə deyək də, təhlil aləti mövcuddur ki, işə götürənlərimiz rahat şəkildə girib baxa bilsinlər ki, müraciət edən şəxslərin nə qədəri sırf Qarabağda və Şərqi Zəngəzurda işləməyə hazırdır. Bir də burada önəmli məqam ondan ibarət. Eyni zamanda biz demək, peşə hazırlığına müraciət edənlər üçün də bir elektron həll yaratmışıq ki, onlar ora müraciət eləyə bilsinlər. Həm də ki, regionda biz peşə hazırlığından bağlı çox geniş təbliğat işləri aparırıq ki, peşə hazırlığına ehtiyacı olan və müvafiq sahədə öz bilik və bacarıqlarını artırmaq istəyən şəxslərin də biz müraciətlərini qəbul edib onların peşə və kvalifikasiyalarının artırılmasına nail olaq. Ora keçən şəxslərin bilik bacarıqlarını və belə deyək də, ixtisaslarını müəyyən edirik və orada mövcud olan
iş yerlərinə ehtiyacları müəyyən edirik və hər şirkətlərə biz mütəmadi olaraq bu sistemlərin təhlil nəticəsində təkliflər veririk. Məsəl üçün, deyirik ki, sizin vakansiya bankından görünən odur ki, filan sayda mütəxəssisə, filan istiqamətdə mütəxəssisə ehtiyacınız var. Biz bu sistemdən görürük ki, bu mütəxəssislər orada fəaliyyət göstərir. Və köçəcək şəxslər siyahısından bu mütəxəssislərin müəyyən edirik. Olmadıqla onların peşə hazırlıq prosesini həyata keçirdirik və hazır kadrları həmin işə götürənlərə təqdim edirik ki, bəs bu istiqamətdə bu şəxslər mövcuddur, bu şəxslərin xidmətlərindən istifadə edin. Çünki hər kəsə məlumdur ki, əgər işə götürən Qarabağda və ya Şərqi Zəngəzurda Azərbaycanın digər regionunda yaşayan şəxsi işlədirsə, onun əlavə xərcləri yaranır o şəxslərin qidalanması, yaşayış yeri, öz ailəsində görüşmə məsələləri və digər məsələləri. Ancaq o işçilər demək iş yeri olan yerdə yaşayırlarsa, əlbəttə ki, burada xərclər də azalır. Ona görə də işə götürənlər də bu prosesdə çox maraqlıdırlar və biz də bu prosesdə maksimum dəstək olmağa çalışırıq. Mustafa müəllim, suallarım bu qədər idi. Cavablar üçün təşəkkür edirik. Çox sağ olun. Böyük qayıdışdan danışdıq. Qeyd edim ki, müsahibim Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Mustafa Abbasbəyli idi. Hələlik.